2009-cu ildən sonra doğulanların siqaret çəkməsinin qarşısını almaq üçün tədbirlər həyata keçirilib. İngiltərə parlamentinin təsdiq etdiyi siqaretsiz nəsil qanununa əsasən 2009-cu ildən sonra doğulanlara siqaret satışı ömürlük qadağan edilir. Britaniya parlamentinin qəbul etdiyi qərara görə 2009-cu il yanvarın 1-dən sonra doğulanlar ömürləri boyu siqaret çəkməyəcək. Qərar siqaretsiz nəsil yaratmaq məqsədi daşısa da, qanun hakim mühafizəkarlar partiyası daxilində mübahisələrə səbəb olub. Parlamentin təsdiq etdiyi qanunla bu il 15 yaşı tamam olan uşaqlar ömürləri boyu siqaret ala bilməyəcək. Qanun çöl yoxlamalarını həyata keçirəcək, orqanlara tütün və ya elektron siqaret satdığı aşkarlanan bazarlarda dərhal 100 funt sterling cərimə tətbiq etmək səlahiyyəti verir. Bu cəzadan əldə edilən gəlir qanunun icrasına töhfə vermək üçün istifadə olunacaq. Araşdırmalara əsasən tütün istifadəsi İngiltərədə ölümün əsas səbəblərindəndir. Uzun müddətli istifadəçilərin təxminən 3-də 2-si həyatını itirir. Bu da hər il 80 min insan itkisinə səbəb olur. Siqaretin qadağan edilməsində məqsəd minlərlə insanın həyatını xilas etmək və ölkədə səhiyyə sisteminin yükünü azaltmaqdır.